Salam, Real İnterviyu efirdədir. Aprel ayının 30-unda Azərbaycan Respublikası Mədəniyyət Naziri tərəfindən elan edilmiş Böyük Qayıdış film layihələri müsabiqəsinin nəticələri açıqlandı və bu nəticələr də Azərbaycanın kino tarixində ilk dəfə olaraq pitching prosesindən keçərək ictimaiyyətə təqdim edildi. Biz mütəmadi pitching barədə məlumat vermişik, bu layihələrin müdafiəsi və digər zəruri proseslərdir. Azərbaycanda isə bu proses, belə demək mümkündürsə, şəffaf şəkildə ilk dəfə idi keçirilirdi və bu prosesi birbaşa Dövlət Film Fondunun YouTube kanalından izləmək mümkün idi. Və elə Böyük Qayıdış layihəsinin mahiyyəti və onun nəticələrini müzakirə etmək üçün studiyamıza Azərbaycan Respublikası Mədəniyyət Nazirinin Kinematografiya Şöbəsinin müdiri, kinorejissor Rüfət Həsənovu dəvət eləmişik. Rüfət müəllim, hər vaxtınız xeyir, xoş gəlmisiniz. Biz dekabr ayında ötən ilin burada görüşəndə siz pitchingin ilkin anonsunu vermişdiniz, yəni bu layihənin daha doğrusu. Və aprel ayının 27-sində biz də Real TV olaraq həmin layihəni zaldan izlədik. Eyni zamanda ictimaiyyət də internet vasitəsilə YouTube kanalından izlədilər. Ümumiyyətlə, pitching prosesindən razı qaldınız mı? Yəni, bu mərhələ ilk olaraq Azərbaycan kino tarixində keçirilən bu proses sizi qane elədi mi? Biz bu Böyük Qayıdış adlı müsabiqəni elan eləyəndə, biz dərhal belə bir qərara gəldik ki, bu film ssenariləri yox, film layihələri müsabiqəsi olmalıdır. Və bu barədə biz sizinlə keçən dəfə danışmışdıq, onun mahiyyəti, niyə görə məhz film layihələri. Çünki bəllidir, uzun illər ssenari müsabiqəsi elan olunurdu Mədəniyyət Nazirliyi tərəfindən və adətən, mən deyərdim ki, əksər hallarda həmin bu ssenarilər dövlət studiyaları tərəfindən ekranlaşdırılırdı. Biz sizinlə keçən dəfə danışanda mən onu qeyd elədim ki, yeni mərhələyə, yeni etapa keçmək üçün özəl studiyaların iştirakı həmin bu bizim kino lanşafımızda çox vacibdir, çox önəmlidir və onsuz ciddi bir irəliləyiş olmayacaq həmin bu mühitin liberallaşmasından, həmin bu sənayenin liberallaşmasından biz söhbət açdıq və qayıdıram bu həmin müsabiqə. Niyə görə bu önəmlidir və niyə görə mən deyə bilərəm ki, biz razı qaldıq bu ilk təcrübədən? Çünki planlaşdırdığımız kimi 3 mərhələdən ibarət idi həmin bu müsabiqə. Birinci mərhələ sənədlərin qəbuluydu və 49 layihə birinci mərhələdən ikinci mərhələyə keçdi. Bəli, aprelin təxminən ortalarında artıq bu dərc olunmuşdu. Bəli. 49 layihədən ikinci mərhələdə, ikinci mərhələ bədii seçim idi. 7 münsiflər heyəti, onların arasında xalq artisti, 2 əməkdar artist. Kifayət qədər tanınmış insanlar idi. Tanınmış insanlar idi. Həm yaşlı, həm orta, həm gənc nəsil nümayəndələri, həm kino tənqidçisi var idi orada, həm gənc rejissor və prodüser hansı ki, keçən il Cannes festivalında iştirakçı idi. Yəni, bu 7 nəfərin içində mən deyərdim ki, çox sağlam diversifikasiya var idi. Yəni, qeyd elədiyim kimi, hər bir nəslin nümayəndələri, hər peşənin nümayəndələri, hətta distributor orada var idi, park sinemanın PR mənəcəri. Və ikinci mərhələdə, səhv eləmirəm isə 26 layihə seçildi və 26 layihə pitching mərhələsində iştirakıya hüquq qazandı. Və pitchingi biz elə qərara gəldik ki, siz tamamilə doğru qeyd elədiniz ki, biz əslində bu bir ilk idi Azərbaycanda. İlk dəfə pitching geniş ictimaiyyətə təqdim olunmuşdu və bu kulvar şəkildə yox. Yəni ki, gördüyünüz kimi bu... Bəli, burada təsvirlər də var ki, müsiflər heyəti suallar verir. Tamamilə doğrudur. 6 saat canlı yayımda Azərbaycan Dövlət Film Fondunun rəsmi səhifəsində bunu izləmək olardı canlı yayında.
yazı da hələ də oradadır. Yəni ki biz hal-hazırda bu yazıya baxırıq. Yəni dövlət büdcəsindən ayrılan vəsaitin necə xərclənəcəyi artıq hamısı bax burada ekrandadır. Bəli, çünki biz bunu deməli həm Mədəniyyət Nazirliyinin rəhbərliyi ilə müzakirə eləyəndə, ümumiyyətlə deməli kino şöbəsi olaraq biz bunu müzakirə eləyəndə həmin bu prosesi biz elə qərara gəldik ki, yeganə və ən doğru yol şəffaflığı təmin etmək üçün. Deməli bu canlı translyasiyadır, canlı yayımdır. Və gördüyünüz kimi yenə də qeyd edirəm, 6 saat ərzində həmin bu prosesi izləmək olardı və hələ də Dövlət Film Fondunun rəsmi səhifəsində bu videoya baxmaq olar, bütün çıxışları, bütün 26 çıxışı izləmək olar. Və əslində bunun mahiyyəti nədən ibarətdir? Ümumiyyətlə biz indi böyük qayıdış müsabiqəsindən deməli danışırıqsa, bizim tarixi zəfərimizdən sonra, yəni ki böyük bu qələbədən sonra, böyük bu zəfərdən sonra təbii ki həm Avropada, həm dünyada bizim əleyhimizə deməli işləyən qüvvələr təbii ki istəyir ki, necə ki müharibə vaxtı çalışırdı, informasiya blokadasına salsın Azərbaycanı. İnformasiya blokadasından çıxmaq üçün öz sözümüzü kulturoloji cəhətdən söyləmək üçün deməli dünya platformalarında o istər olsun böyük festivallarda, Cannes-da, Venesiyada bizə lazımdır ki biz onlarla eyni dildə danışaq. Və biz artıq neçə ildir deyirik ki Avroimajın üzvü biz olmuruq. Niyə görə olmuruq? Çünki və bunun səbəbləri var. Çünki bizdə kino mərkəzi yoxdur, çünki bizdə açıq şəffaf pitching təcrübəsi yoxdur. Bu çox mühüm bir ilk addım idi. Və bu onu təmin edəcək ki, hər il bu cür pitchinglər, yəni ki bu cür müsabiqələr keçiriləcək mütəmadi olaraq və artıq bu praktika olacaq. İndi yadınızdadırsa, deməli istənilən bir yenilik həmişə mən deyərdim ki, müəyyən etirazla, çətinliklə, yəni ki, qarşılanır. Qəbul olunması gec baş verir. Niyə görə? Çünki əslində bu da bir mədəniyyətdir. Necə ki, sırada dayanmaq bir mədəniyyətdir. Və o da bir, yəni ki, vaxt çəkdi ki, biz hamımız, aha, okey, yəni ki, biz tutaq ki, gedirik banka və istənilən bir məsələyə biz neynirik, bilet alırıq və öz sıramızı gözləyirik. O bir mədəniyyətdir, bu da bir mədəniyyətdir. Yəni ki, bu olmayıb, bu bir ilk addım idi. Mənə elə gəlir ki, bu uğurlu addım idi. Çünki qalib gələn layihələrin əksəriyyəti, yəni ki, 11 layihədən 6-sı özəl sektorun nümayəndələridir və 5-i də dövlət studiyaların, deməli, istehsalçı şirkətlərin layihələridir. Amma onu da qeyd eləməliyəm ki, bu bir ilkdir deyə, yəni ki, bu mənim təbii ki, subyektiv fikrimdir həm də rejissor kimi, həm də yəni ki, bu peşə sahibi kimi. Amma mən onu özüm üçün qeyd elədim ki, dövlət studiyaların layihələri, təqdimatı, yəni ki, baxmaq olar, daha peşəkar idi, daha, deməli, uğurlu idi və əslində bu da çox yaxşı bir təcrübədir özəl studiyalar üçün. Nümunə deyək də? Nümunə, buna ingiliscə deyirlər capacity building. Yəni ki, özəl studiyalar, dövlət studiyaları öz təqdimatı ilə, öz pitching prosesi ilə, öz yanaşmaları ilə artıq bir nümunə kimi, yəni ki, nümunə göstərir özəl studiyalara. Amma yəni, mən deməzdim ki, özəl studiyaların arasında bu 6 layihə zəif idi. Yox, məhz ona görə seçildi ki, onların arasında çox maraqlı layihələr var və sözün açığı gözləntilərimiz böyüdür. Aha, bax, biz indi hazırda danışırıq pitching mərhələsinin sizə verdiyi nəticələrdən.
Və qeyd edirsiniz ki, gələcəkdə də Azərbaycanda dövlət büdcəsinə istehsalata buraxılacaq filmlər pitching yolu ilə seçiləcək. Bəli. Amma əslində istisnalar da ola bilər, hardasa istisnalar. Çünki olmaq dövlətə əhəmiyyətli tutaq ki, bir ssenarilər olanda, yaxud məsələn, müəyyən məqamlar var ki, o istisnalar nəzərə alınır. Çünki dövlətin özünün marağında olan məsələlər var. Məsələn, tutaq ki, bu ssenari əgər əhəmiyyətli... O çox normal bir halda, istənilən ölkədə, yəni ki, biz deməli, beynəlxalq təcrübəyə baxsaq, qonşu ölkələrimizə baxsaq, istər Gürcüstan, istər Rusiya və s. və ilaxır. Orada bu praktika var. Amma, yəni ki, bir var dövlət sifarişi, bir də var dövlət dəstəyi. Yəni ki, bu fərqli-fərqli proseslərdir, fərqli-fərqli yanaşmalardır. Bu barədə biz dəfələrlə... Bəli, bunlar çox fərqli anlayışlardır. Dövlət sifarişi və dövlət dəstəyi. Çünki dövlət sifarişi sırf dövlət studiyasına əslində verilir. Amma dövlət dəstəyi özəl sektora da özünü göstərir bir proses olaraq. Əslində, idealda, yəni ki, gələcəkdə bu proses o istiqamətə yönləndirməlidir ki, deməli... dövlət studiyalar ümumiyyətlə, yəni ki, stakeholder kimi, payçı kimi, pay sahibi kimi daha, deməli, onların fəallığı azalsın və özəl studiyaların, deməli, fəaliyyəti artsın. Çünki ilk gündən biz bunu sizinlə müzakirə eləyəndə, ümumiyyətli mətbuatda müzakirə eləyəndə biz xüsusən onu vurğulayırdıq ki, ideal plan ondan ibarətdir ki, 3 ildən sonra, 5 ildən sonra, təbii ki, bu prosesdir, bu yenilik vaxt çəkir. Amma yəni, yaxın gələcəkdə filmlərin, sifarişlərin, bu dövlət vəsaitin deməli, axını daha çox özəl studiyaları deməli, tərəf olsun. Yəni, özəl studiyalara tərəf olması gündəmdədir, belə deyək. Bəli, təbii ki. Yenə də deyirəm, biz bunu sizinlə bir neçə dəfə artıq müzakirə eləmişdik. Amma həm istər ABŞ-da, istər Rusiyada beynəlxalq təcrübə onu göstərir ki, istehsalçı şirkətlər dövlət şirkətləri deyil. Yəni ki, Miramax və yaxud Columbia Pictures və yaxud özəl sektorlar və yaxud Non-Stop Production və yaxud istənilən bir, yəni ki, böyük şirkət, hansı ki istehsalçı şirkətdir, onun filmləri həm deməli vizyona çıxır, ekranlara çıxır, kinoteatra satışa, həm də festivallara. Onlar dövlət studiyaları deyil. Onlar istehsalçı şirkət, özəl şirkətlər. Rüfət müəllim, bax, bu ilki pitchingdə 7 nəfər komissiyada təmsil olurdu və kifayət qədər də peşəkar insanlar idi. Yəni, başda Vaqif Mustafayev olmaqla, orada Elçin Musaoğlu, Yavər Zayev, digər bizim kinematografçılarımızın adlarını sadalamaqlar. Bu növbəti pitchingdə komissiya dəyişikliyi olacaq, yoxsa bu müəyyən bir, yəni bunun komissiyanın seçilmə mexanizmini bilmək istərdik ki, yəni növbəti pitching tutalım ki, bir neçə aydan sonra, yaxud bir ildən sonra keçiriləndə necə seçiləcək komissiya üzvləri? Bunların müəyyən bir kvotası var il baxımından. Bəli, bunun, deməli, komissiyanın kvotası limiti bir ildir. Yəni ki, rotasiya ən azı bir ildən bir baş verməlidir və baş verəcək. Aha. Və Qarabağ mövzusuna istərdik ki, toxunaq. Məsələ burasındadır ki, Böyük Qayıdış qısa metrajlı, bədii, sənədli və animasiya filmlərinin istehsalını nəzərdə tuturdu. Necə bilirsiniz, yəni bu bir növ artıq ta Qarabağ mövzusunda gələcəkdə dövlət sifarişi, yaxud dövlət dəstəyindən istehsalata buraxılacaq tam metrajlı Qarabağ haqqında tam metrajlı filmlərə bir keçid mərhələsi kimi mümkündürmü? Çünki bütün hallarda əslində qısa metrajlı film əslində bir eksperimentdir, bir məşqdir. Buradan çıxan eksperimentlər sabah böyük tam metrajlı filmlərdə özünü göstərə bilər. Zatən bu məntiqi məhz bundan ibarət idi. Deməli, niyə görə qısa metrajlı filmlər layihəsini biz elan etdik? Bunun bir neçə səbəbi var. Bir, ona görə ki, 2000 səhv eləmirəmsə 10-da Gürcüstan kino mərkəzində gələn yeni rəhbərliyi, belə deyim, öz əsas stafkasını elədi cavanlara. Və məhz ona görə həmin 3 il ərzində Corn Island kimi filmlər, həm
səhv eləmirəmsə, Sundance, Berlin və hətta Oscar nominant. Mən bunu səhv eləmirəmsə, sizin Interact deyə bu təkliflərdə Tamara Tatishvili bu barədə danışdı bəli, mərkəzin yaranmasından. Bəli, Tamara Tatishvili həmin ərəfələrdə, həmin zaman deməli, Gürcüstan Kino Mərkəzinin rəhbəri idi. Və bu, əslində, onun təşəbbüsüydü, onun yanaşmasıydı. Ki, fokusu daha çox cavanlara yönəlsin və bu da öz bəhrəsini verdi. Mən isə əmin edirəm ki, bu 11 layihənin işindən çox maraqlı işləri çıxacaq və mən əminəm ki, yeni Azərbaycan kinosuna yeni atlar, yeni simalar gətirəcək. Azərbaycanı və Azərbaycan həqiqətlərini Qarabağ mövzusunda festivallarda layiqincə təmsil edəcək. Və ikinci çox önəmli burada məqam nədən ibarətdir ki, bu pitching, ümumiyyətlə bu proses, yəni ki, bu yenilik, bu yeni yanaşma, bu bir test idi, bu bir ilk idi bizim üçün. Və məhz ona görə biz onu, yəni ki, qısa metrajlı filmləri layihəsi kimi elan etdik. Və maraqlı məqam ondan ibarətdir ki, biz yenə də qayıtmaq istəyirəm bu özəl sektorun əhəmiyyətinə. Məsəl üçün, ən böyük vəsait ayrılmışdı animasiya filmlərinə. Bəli. Animasiya kateqoriyasında iki qalib oldu, ikisi də özəl sektorun nümayəndələri. Yəni ki, bu əslində prezidenti olmayan bir deməli, hadisə edir. Yəni, mən bir əlavən etmək istəyirəm ki, məsələn, indi biz oxuyuruq, deyirlər ki, tutalım, dövlət studiyaları, orada əslində, məsələn, Səlnamə studiyası yoxdur, orada Azan film yoxdur, orada yəni faktiki olaraq bütün proporsiyalar gözlənilib və əsas da müsliflərin də qeyd etdiyi kimi layihələr dəyərləndirilib, senarilər dəyərləndirilib. Mən isə belə deyim, yəni ki, ola bilsin ki, biz indi bunu təhlil edək, yəni ki, belə deyim, biz konstruktiv kritikadan çəkinmirik. Aydın da, əlbəttə. Yenə deyirəm, bu bir ilk idi, bu proses. Və ola bilsin ki, biz, məsəl üçün, növbəti pitchingi sırf özəl studiyalar üçün elan etdik. Yəni ki, bunu təhlil etmək lazımdır, bunun pro-konlarını, yəni ki, həm müsbət, həm mənfi deməli cəhətləri dəyərləndirmək lazımdır. Amma yenə dediyim kimi, siz mənim subyektiv fikrimi soruşsanız, mənə görə bu pitchingdə 11 layihədən ən həm təqdimat cəhətindən, həm yəni ki, bu məzmun cəhətdən ən yəni ki, güclü, ən uğurlu təqdimat Mozalan studiyasının təqdimatı idi. Bəli, ikinci planetin qırmızı rəngi. Qırmızı rəngi, bəli. Kifayət qədər özə Mozalan studiyası da son illər kifayət qədər belə deyək ki, format seçib. Bəli, bəli. Elə axırıncı filmdə səhv eləməmsə, bu yaxınlarda təhvil verilib Olimpiya filmi. Olimpiya, bəli, bəli. Onu da biz gözləyirik ki, deməli, kinoteatrlar açılsın ki, geniş ictimaiyyətə təqdim olunsun bu film. Çox maraqlı, uğurlu bir film. Ülfət müəllim, demək, studiyamıza gəldiyinizə görə sizə öz təşəkkürümüzü bildiririk və İnanırıq ki, bu pitching öz nəticəsini Azərbaycan kinosunun gələcək inkişafında, yəni dünya standartlarına uyğun səviyyədə inkişafında göstərəcək və elə tutaq ki, bax, sizin şöbə çox fəal şəkildə yeni kino konsepsiyasının hazırlanmasını həyata keçiribdir və mərkəzin layihəsi artıq var, yəni gözləyir hamı onu və bu yolda ilk, elə bilin ki, bir addımdır, uğurlu addımdır və biz əlbəttə ki, sizə uğurlar diləyirik. Çox sağ olun. Biz son 15-20 il ərzində deməli, bu peşənin sahibləri kimi, yəni ki, stakeholder kimi, rejissorlar kimi, gənc prodüserlər kimi biz məhz bunu istəyirdik. Biz istəyirdik ki, deməli, bu böyük beynəlxalq kino ailəsinin üzvü olaq. Və onun üzvü olmaq üçün, yəni ki, bu ilk və çox mühüm bir addımdır. Yenilikləri gözləyəcəyik. Təşəkkür edirəm. Çox sağ olun. Qeyd edək ki, studiyamızın qonağı Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin Kinematografiya Şöbəsinin müdiri, kinorejissör Rüfət Həsənov idi. Biz Rüfət Həsənovla aprel ayının 30-unda Azərbaycan Respublikası Mədəniyyət Naziri tərəfindən elan edilmiş Böyük Qayıdış film layihələri müsabiqəsinin nəticələrini və ümumiyyətlə pitching prosesini müzakirə etdik. Salamat qalın.